Galilei 1564-cü ilin fevralın 15-də Pisa şəhərində yoxsul zadəcən ailəsində anadan olub. O, uşaqlıqdan ağıllı, fərasətli və diqqətli idi. Galilei atasında məsləhəti ilə Pisa Üniversitetinin tibb fəkültəsinə daxil olub. Lakin təbabəyə maraq göstərmədiyindən üniversiteti buraxıb, riyaziyyat və mexanika öyrənməyə başlayıb. O dövrdə adi saatlar yox idi. Galilei müşahidə etdiklərini yoxlamaq üçün nəbzindən istifadə edib və düzgün nəticə çıxarıb. Sonralar bu kəşf əsasında çərçivəli saat ixtira olunub. Hollandiyada müşahidə borusunun ixtira olunduğunu eşidən Galilei düşünüb. Belə borunu gecə səmaya yönətmək olarmı? Çox keçmədən teleskopu Galilei özünə düzəldib. Bu teleskop çox zəif idi və hər aydın gecə səmaya tuşlanırdı. Deməli, yer kürəsi və planetlər kimi günəş də öz oxu ətrafında fırlanır. Alim aşkar edib ki, süd yolu çox sayı ulduzlar topasıdır. Alimi kilsə məhkəməsində qorxunc inkvizisiyaya çağıraraq Galileyi həbs atmadı. 1442-ci il yanvarın 8-də 78 yaşında vəfat etdi. 1992-ci ildə katolik kilsəsi etiraf etdi ki, alimi səhvdən mühakimə edildi.